Salam, sizlə yenə avtostop qəza əleyhinə kursları Məşqi Aqil Rəhimovdur. Bir balaca sizlə dəmir yol keçidlərinin keçirilməsi qaydasından danışmaq istəyərdim. Çünki dəmir yol keçidləri çox təhlükəlidir. Başqa da yol nəqliyyat hadisələri olanda, iki maşın toquşanda sağ qalmaq şansı azdır. Ancaq deməli, qatarla toquşma adətən faciəvi nəticələrlə sonlanır. Söhbət nədən gedir? Dəmir yol keçidlərini necə tanımalı, yaxınlaşanda yaxınlaşmanı necə bilməli və dəmir yol keçidinə yaxınlaşanda nə etməli? Birincisi, fikir verirsiniz, mən yolun qırağında dayanmışam, bu yaşayış məntəqəsindən deməli, kənardakı yoldur. Və qanun deyir ki, yaşayış kənarında, məntəqələrindən kənarda yolun qırağında, yolda dayanmaq olmaz. Fikir verin, mən yolun çiyninə çıxmışam. Yolda dayanmaq olmaz və yolda dayananda əgər məsələn arxadan gəlib maşın vursa, hardasa bir 20-30% də günah sizdə olacaq. Çünki qanun deyir ki, yolun özündə durmaq olmaz. Bu birincisi. Yəni rayon yollarına getdikdə, uşaq su içmək istədikdə yolda dayanmayın. Bax mənim kimi yoldan yol çiyninə, torpaq hissəyə çıxın. Bu birincisi. İndi hərəkətə başlayırıq. Dönmə işıqlarını yandırırıq. Qabaqda nə işarəsidir? Qabaqda şlaqbamsız dəmir yol keçididir. Aşağıdakı 3 xətti görürsüz. Aşağıdakı 3 xətt o deməkdir ki, yaşayış məntəqələrindən qırağda bu o deməkdir ki, dəmir yol keçidlərindən 150-300 metr qalıb. Güzgülərlə işləyirik, maşın olmadığına görə hərəkətə başlayırıq. Bu birinci işarələr. Deməli, şlaqbam olmayacaq və sağdakı işarəyə zəhmət olmasa baxın, 2 dənə xətt var. Bu o deməkdir ki, elə bil ki, yolu yarılamışıq və axırıncı işarə. Deməli, axırıncı işarə, deməli, o deməkdir ki, dəmir yol keçidinə lap az qalıb, lap az qalıb. Deməli, indi bax burada fikir verin, bir xətti dəmir yol işarəsidir. Sağda, deməli, çarpaz işarəni gördünüzmü? Bu, bir xətti dəmir yol işarəsidir. Deməli, bax bu stop işarəsidir. Dəmir yoluna çatdıqda stop xətti varsa orada dayanmaq lazımdır. Şlaqbaum olanda birinci şlaqbauma qədər 5 metr qalmaq dayanmaq lazımdır və əgər heç bir işarə yerdə yoxdursa, svetofor yaşıl yanırsa getmək olar. Əslində yaşıl yox, orada sarı işıq yanmalıdır ya da qırmızı işıqlar sönməlidir. Burada yalnız stop işarəsi var. Deməli, biz stop işarəsinə çatmamış mütləq dayanmalıyıq və maraqlısı odur ki, bizim böyrümüzdən bu dəqiqə saatda 100-lə maşınlar keçirlər, biri də bax bu dəqiqə gəlir, o da keçəcək və o qanunları pozur. Bunun balı da yüksəkdir, bunun uça-uça gedir maşın. Bunun balı da yüksəkdir, bunun cəriməsi də yüksəkdir. Ona görə hər yerdə kameralar var, həm də əsas təhlükəsizlik, əsas təhlükəsizlikdir. Ona görə bax, heç polis yoxdur yolda, amma biz stopda dayandıq, ondan sonra sola-sağa baxırıq, deməli, qatarın olmadığına arxayın olaraq gedirik. Yenə də təkrar edirəm. Dəmir yol keçidinə yaxınlaşdıqda işarələrə baxırıq ki, necə yaxınlaşırıq, nə qədər qalıb. Ondan sonra şlaqbaum varsa, şlaqbauma 5 metr qalmış dayanırıq. Stop xətt varsa, stop xəttdə dayanırıq. Deməli, qırmızı işıqlar yanıb sönürsə getmək olmaz. Lap şlaqbaum xarab olub açıqdırsa yerə getmək olmaz. Bundan başqa, heç nə yoxdursa, yalnız stop işarəsi varsa, yəni şlaqbaumsuz dəmir yoludursa, biz stop nişanının qabağında dayanmalıyıq, sonra hərəkətə başlamalıyıq. Və bunu edin, bu yalnız cərimələrə görə deyil, polisə görə deyil. Bunu edən nəvəsinin nəticəsinin toyunda yallı gedə biləcək, yəni sağ-salamat yallı gedə biləcək. Diqqətinizə görə sağ olun, bu rolikin ikinci hissəsi də olacaq. Yəni, geri qaydanda bu zirək yoludur. Geri qaydanda svetoforla nizamlanan dəmir yol keçidində necə oranı keçmək lazımdır, o barədə ikinci video verəcəm. Deməli, kanalı izləyin. Sağ olun.